Bakıda Vətən Müharibəsi qazilərinin iştirakı ilə Zəfər avto yürüşü keçirilir. Xəbərə görə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təşkil edilən avto yürüşdə Nazir Müavini Vüsal Nəsirli Nazirliyi tərəfindən avtomobillərlə təmin edilən 44 Vətən Müharibəsi qazisi iştirak edir. Tədbir iştirakçıları əvvəlcə Fəxri Xiyabanda ümumili lider Heydər Əliyevin məzarını və görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanın məzarını ziyarət ediblər. Daha sonra Şəhidlər Xiyabanında Vətən Müharibəsində şəhidlik zirvəsinə ucalmış qəhrəmanların məzarı ziyarət olunub. Avto yürüyüş Hərbi Qənimətlər Parkının qarşısında başa çatacaq.